Şəkərsiz diabetdən danışdığımız videonun ikinci partındayıq və indi gəlin görək ki, bu xəstəliyin yaranma səbəbləri nələrdir. Ümumiyyətlə, antidiuretik hormonun bədəndə funksiyasının pozulması özünü göstərən bu xəstəlik təməldə iki mexanizm əsasında yaranır. Ya mərkəzi mənşəli pozğunluq, ya da böyrək mənşəli pozğunluq. Mərkəzi mənşəli dediyim kimi ADH, yəni antidiuretik hormon normalda hipotalamus tərəfində yaranır, hipofizdə depolanır, sonra isə bədənin ehtiyacına görə ifraz olunur. Əgər bu proses pozularsa, beyində artıq mərkəzi mənşəli diabetes insipidus dediyimiz durum yaranır. Bəs bu hansı hallarda pozula bilər? Məsələn, beynin keçirdiyi infeksion xəstəliklər, meningitdir, ensefalitdir, həmçinin də beyində məsələn keçirilmiş travmalar, kəllə-beyin travmaları ya da şiş xəstəlikləri bu nahiyələrdə hipotalamus, hipofiz ətrafındakı şiş xəstəliklərində bu vəziyyət yarana bilər və yaxud da bu 90% hallardadır, qazanılmışdır. Bir də 10% hallarda genetik əsaslı yaranma durumu vardır. Növbəti hal isə bir də böyrək mənşəli. Böyrək mənşəlində isə nədir mexanizm? Öncəki videoda da qeyd etdiyim kimi bu antidiuretik hormon səbəb olur ki, böyrəkdə transport zülalları yaranır və bu transport zülalları birincili sidikdən mayeəni geri çəkirlər. Amma əgər bədəninizdə yetəri miqdarda ADH var, ancaq ki bu ADH gəlib böyrəyə təsir edə bilmirsə, bu zaman böyrək mənşəli olur. Bu da ən çox böyrəyə toksik təsir göstərən dərmanların təsiri altında baş verə bilər. Məsələn, bunlara aiddir tetrasiklindir, amfotirisin B-dir, yaxud da çox hallarda litium preparatlarıdır ki, bu kimi yan təsirə səbəb ola bilərlər və nəticədə böyrək çoxlu miqdarda su itirir. Amma birincili sentral mərkəz mənşəli diabetes insipidusda isə bədəndə yetəri qədər antidiuretik hormon yoxdur, ifraz oluna bilmir, bir şəkildə proses pozulub. Nəysə, bütün bu nəticə etibarilə bədən həddən artıq maye itirir, sidiyi konsentrasiya eləyə bilmir, qanda natriumun səviyyəsi yüksələ bilər. Ümumi diaqnostikaları var təbii ki, bura şəxsin anamnezindən tutun da, müayinələrindən tutun, sidik, qan müayinələri və bir neçə hormon testləri var ki, bunlar sayəsində xəstəliyin diaqnozu qoyulur. Diaqnoz qoyulduqdan sonra isə sentral mı, yoxsa böyrək mənşəli mi olduğuna görə müalicə taktikası da dəyişir. Əgər beyində antidiuretik hormonun yaranma prosesi pozulubsa, bu zaman biz o həmin hormonun sintetik versiyasını veririk. Bu halda desmopressin məsəl üçün. Təbii ki, bu mütləq şəkildə həkim tərəfindən təyin olunmalıdır. Öz başına bu dərmanın qəbulu məsləhət deyil heç bir halda. Çünki əks halda siz bədəninizdə belə deyək ki, dərmanın əks təsirlərinə səbəb ola bilərsiniz və yaxud da burada xüsusi dozalanma önəmli bir funksiya daşıyır. Normal dozalanması əgər yenə də natriumun qanda dalğalanmalarına səbəb ola bilər. Çoxalması və yaxud da azalmasının özünü göstərə bilər. Ona görə də mütləq şəkildə bütün bu hər şey diaqnostikada, müalicədə həkim nəzarətinin altında aparılır. Və həmçinin böyrək mənşəlidə də yenə bu hormon verilə bilər. Ekstra olaraq da diuretik dərmanlar da verilə bilər. Bu isə normalda biz antidiuretik hormon veririk ki, bədən su saxlasın. Onda sual yaranır ki, bəs niyə görə diuretik veririk ki, axı diuretik biraz da suyu atmalıdır bədəndən. Bəli, normalda elədir, amma burada paradoksal olaraq bədəndə suyu tutmağa kömək eləyə bilir. Və həmçində natrium miqdarının da azaldılması, bir də böyrəyə toksik təsir verən dərmanın ya dəyişdirilməsi, ya da dozasının nəzarət edilməsi önəmli rol oynayır. Və təbii ki, xəstəlik, məsələn, qan xəstəlikləri fonunda da yarana bilər bu vəziyyət, ümumiyyətlə böyrək formalı olanı. Və burada proqnoz nədir bəs? Proqnoz odur ki, əgər xəstəlik başqa bir xəstəliyin fonunda yaranıbsa, həmin xəstəliyi müalicə edərsək əgər, vəziyyət geri dönüşlü ola bilər. Və yaxud da əgər böyrək zədələnməsi dərman fonunda çox irəli getməyibsə, yenə geri dönüşlü ola bilər. Amma bir də vardır ki, artıq o hormon müxtəlif, məsələn, qalıcı zədə nəticəsində ifraz oluna bilmir beyində yaxud bədəndə. Bu halda da bəzən lazım ola bilər ki, ömür boyunca həmin hormonu qəbul edək. Amma bundan əlavə bəs hansı tədbirləri etmək olar? Ümumiyyətlə, bu xəstəlikdə əziyyət çəkən insanlar nəyə diqqət yetirsinlər? Bunu da part 3-də danışırım.